Övladının dişini müalicə etdirmək məqsədilə onu Bakı Sağlamlıq Mərkəzinə aparan Zamin Babayev 11 yaşlı qızının yüksək dozada narkoz verilməsinə əsas gətirərək komaya düşdüyünü iddia edir. APTV-yə danışan Zamin Babayev bildirdi ki, onlar hadisədən 40 dəqiqə sonra xəbər tutublar. Həkimin təkid oldu ki, narkoz. Biz uşağın anası etiraz edib ki, narkoz istəyir, sedasiya. Bizim WhatsApp yazışmalarımızda da durur. Bizi çıxartıb ki, narahat olmayayım, mən burada qaydasına qoyacağım. Narkoz verilən sonra otağı tərk eləmiş ola bilər. Biz yalnız 40 dəqiqə sonra xəbər tutmuşuz ki, otaqda ajantaj var. Diş həkimi Bəhruz Üstəm oldu. Fərəh Amanova səhv eləmirəmsə. Bir də Nərmin adında bir doktor vardı orada. Onlardan yine bu üçünün, o aradığı olursa bu üçünün aradığı. Yani mərkəz klinikada da durum kritikdir. Koma davam edir, aşağı ayrılmır. Yani beynindeki, artık ikinci metrenin nəticələrində de aşağının beynindeki tutulmalar artmaqdır. Komaya düşen Xadicə Babazadənin valideyni deyir ki, Bakı Sağlamlıq Mərkəzi baş veren hadisəyə görə yaxasını kənara çəkir. O da məcburiyyətdən məsələ ilə bağlı hüquq mühafizə orqanlarına da müraciət edib. Məsələ ilə bağlı Bakı Sağlamlıq Mərkəzi ilə əlaqə saxladıq. Bildirildi ki, baş veren hadisə ilə bağlı açıqlama veriləcək. Amma nə vaxt və saat neçədə gözləməli olacağı. Aytən Sakit qızı, APA TV.